Bakının Sabunçu rayonunda avtomobil qadını vurub. Ölkə TV xəbər verir ki, hadisə Bakıxanov qəsəbəsində baş verib. 1985-ci il təvəllüdlü Ələkbərova Aygün Əhmədova qızı yol kənarında hərəkətdə olarkən onu avtomobil vurub. Yaralı ağır vəziyyətdə xəstəxanaya çatdırılıb. Hadisənin Sabunçu rayon polis idarəsinin 14-cü polis bölməsinə məkhdəşlar tərəfindən erkən dindirilməsi zamanı məlum olub ki, Aygün Ələkbərovana onun keçmiş sevgilisi qəsdən vurub səbəbsə ondan ayrılması olub. Patla bağlı araşdırma aparılır. Rusiyada müalicə alan Azərbaycanlı həkim Hafiz Heydərov dünyasını dəyişib. Hafiz Heydərovun koronavirusdan vəfat etdiyi bildirilir. Qeyd edək ki, o Ədliya Nazirliyinin penitensiya xidmətinin müalicə müəssisəsində həkim işləyib. Xəstəliyi səbəbindən təqayyüdə çıxan Hafiz Heydərov bir müddətdir Parkinson xəstəliyindən əziyyət çəkirmiş. Buna görə də özəl xəstəxanaların birində müalicə alırmış. Allah rəhmət eləsin.